Amma hiss olunur ki, hazırda bəziləri xal qazanmaq yox, başqa şeylər qazanmaq istəyirlər milli komandadan. Aslında pul kazanmak istiyorlar. Yani ben de mətbuatdan okudum ki, açığı ben hele de o kadar da buna inanmıram ki Estonya üzerindeki qələbiyə göre her bir futbolcuya 30 bin mükafat verilir. Burada sual yaranır ki, 30 mini neye verirler? Yani bunlar gruptan çıkıplar, final mərhələsine vəsiqə kazanıplar. Neye göre? Sonuncu yer tutmamamağa göre mi? Yani sonuncu yerden çıktık, bu kadar pul mükafatı. Biz siz dünyada böyle heç yerde böyle şey yoktu. Ve hatta komanda məğlub olanda pul mükafatı, bunu da Azerbaycan'da, bunu da biz ilk defa Azerbaycan'da gördük. Yani komanda məğlub olur, hə, yaxşı oynamışsınız, sizə pul mükafatı. Halbuki bütün bunları Xəqani müəllim müəyyən mənada en azı müəyyən bir hissəsini infrastruktura xərcləmək olar. Çünki məsələn, region liqası yaradıldı və bu region komandaları biz görürük ki, get-gedə artırılır. Və hər kəs də şikayət edir ki, biz məşq etməyə belə futbol meydanı tapa bilmirik. Nə futbol meydanı tapa bilmirik, nə top tapa bilmirik. Yəni, doğrudan da bu infrastruktur ilə bağlı o qədər problemlər var ki, yenə deyirəm, bax, o mükafat nəyə görə verilir o komandaya? Ümumiyyətlə, xaricdə belədir ki, məqsəd qoyulur əvvəldən. Final mərhələsinə vəsiqə qazansanız, bu qədər mükafat alacaqsınız. Bizdə isə bir oyunu udmağa görə, hansı ki, heç bir əhəmiyyət kəsb eləmir, hansı ki artık evvelden bilinir ki bizim hiçbir şansımız yoktu gruptan çıkmaya ve bakın komandaya bu kadar. Yine diyorum açığı ben de hele de inanabilmirim ama okuyorum bu kitab informasiya vasitelerinden dehşetti. Böyle şey ancak Azerbaycan'da olabilir.